Çağırışçıları hərbi xidmətə səfərbərliyi və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Goranbor rayon şöbəsinin şəxsi heyəti, rayon icra hakimiyyətinin, idarə və təşkilatların, hüquq mühafizə orqanlarının nümayəndələri, ziyalılar, təhsil işçiləri, eləcə də axsaqqallar, müharibə veteranları, valideynlər, gənclər və kütləvi informasiya vasitələrinin əməkdaşları yola salıblar. Mərasim iştirakçılar və çağırışçılar əvvəlcə Heydər Əliyev parkında ümummilli liderin abidəsi önünə gül dəstələri qoyaraq xatirəsini yad ediblər. Sonra dahi şəxsiyyətin adını daşıyan mərkəzdə Ulu Öndərin həyat və fəaliyyətinə dair foto stendlərlə tanış olublar. Mərasimdə Respublikamızın ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Goranbor rayon şöbəsinin rəisi polkovnik leytenant Abidin Rüstəmov çıxışında əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş ordu quruculuğu prosesinin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini vurğulayaraq silahlı qüvvələrimizin işğal olunmuş torpaqlarımızı hər an azad edə biləcəyini, bunun üçün ən müasir hərbi texnika və silahlara malik olduğunu diqqətə çatdırıb. Azərbaycan Respublikasının Prezidenti Zərəm Ali Başkomandan İlham Əliyevin 3 iyun 2019-cu il tarixli sərəncamına əsasən və xidmət rəisinin sərəncamına əsasən növbəti çağırışa hazırlıq planı və təşkili gedir. Hörmətli valideynlər, bununla əlaqədar mən sizləri hamınızı təbrik edirəm. Cəbhə bölgəsində yerləşən Goranboyda gənclərin vətənin müdafiəsinə hər an hazır olduqlarını, bunu zaman-zaman öz əməlləri ilə sübut etdiklərini bildirib. Mübariz və mərd vətən övladlarının, qəhrəman əsgərlərimizin Azərbaycanın üç rəngli ay ulduzla bayrağını Ermənistanın işğal etdiyi ərazilərimizdə dalğalandıracaqlarına əmin olduğunu deyib. Tədbirdə çıxış edən Goranboy rayon icra hakimiyyəti başçısının birinci müavini Ceyhun Həsənov, hərbi xidmətə yola düşmələri münasibətilə çağırışçıları təbrik edərək onlara vətənin layiqli əsgəri olmağı, torpaqlarımızın keşiyində ayıq-sayıq dayanmağı tövsiyə edib. Bildirib ki, döyüş qabiliyyəti, vətənpərvərlik ruhu çox yüksək olan Azərbaycan əsgəri işğal altında olan ərazilərimizi hərb yolu ilə azad etmək gücünə malikdir. Şəhid milli qəhrəman Niyazi Aslanovun həyat yoldaşı Rübabə İsmailova, Azərbaycan Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinin Goranboy rayon şöbəsinin sədri Orxan Əliyev. Valideyn Rauf Cəfərov çağırışçılara xoş arzularını çatdırıblar və bugün hərbi xidmətə yola salınan gənclərin ordumuzun qorxmaz, cəsur və layiqli əsgərləri olacaqlarına inam ifadə ediblər. Çağırışçı Mədət Nağıyev vətənə xidmət etməyin onlar üçün ən ali borc olduğunu bildirib. Bu vəzifəni layiqincə yerinə yetirəcəklərinə, Azərbaycan əsgərinə olan etimadı doğruldacaqlarına söz verib. Mən özüm hərbi rəhbər işləyirəm orta məktəbdə və bugün də oğlumu yola salıram. Özüm də birinci Qarabağ döyüşlərinin iştirakçısı olmuşam və bugün mən çox şadam ki, vətəni qorumaq üçün mənim evladım da həmin əsgərlər siyasındadır. Əsgər getməyimiz hər birimiz üçün şərəfli bir borcdur. Yəni, Azərbaycan əsgəri olduğum üçün fəxr edirəm. Hərbi orkestrin iştirak etdiyi konsert proqramı və ən saylı hərbi hissənin əsgərlərinin nümunəvi çıxışları mərasim iştirakçılarında xoş ovqat yaradıb. Tədbirin sonunda gənclər Azərbaycan bayrağının altından keçərək müddətli həqiqi hərbi xidmətə yola düşüblər.